Hər kəs məndən razı olmalıdırmı? Xeyr uşaqlar. Hər kəsin dünyaya öz baxış bucağı var. Hər bir predmet, əşyaya fərqli tərəfdən baxanda başqa cür görünür. Aydın olurmu? Ola bilər ki, bir adam bugün məndən razı deyil, 3 ildən sonra məndən razı oldu. Elə adam var ki, indi məndən razıdır, 3 ildən sonra razı olmadı. Yəni belə mən dəyişəcəmmi? Xeyr, amma o adam ola bilər ki, 3 il ərzində dəyişsin, aydın olursa. Ona görə millət, bu primitiv bir şeydir, bu dəyişən bir şeydir. Kimə məntiqlidir, qalır, qulaq asır, dinləyir, mənlə bir yerdə gedir. Kimə maraqlı deyir, gedir başqasını dinləyir. Mən sadəcə özümü dinləyirəm də, özüm dediyimi və matriksi bilərək hərəkət eləmək istəyirəm. Amma onu bilmədən ona kəllə atanda sənin başın yarıla bilər. Yəni ona görə də həyatın qaydaları var, onları bilmək lazımdır. Hərə bir qıraqdan dediyini yox uşaqlar. Mən hərə deyiləm, çünki mən neytraldayam. Çünki mən dediklərim uşaqlar heç bir nəyisə sizə sübut eləmir. Sadəcə açıq aydın göstərir ki, bu sistem necə işləyir və hər şey planlaşdırılmış şəkildə baş verir. Əgər mən buradayamsa, burada hal-hazırda mənim hansısa bir işim var. Mən prosto tak bura gəlməmişəm. Aydın olur sizə. Tale var, amma necə var? Yenə də keçən dəfə mən dedim sizə, yer kürəsinin içində biz hər yerə gedə bilərik. Biz bir dünyada yaşayırıq, amma bizim baxış bucağımız fərqli olduğuna görə yollarımız fərqlidir. Bu da nədir? Biz oyunun içində hərəmizə verilən bir missiya var, hərəmiz bir şeyi eləyə bilirik. Məsəl üçün, siz GTA oyununda həmən o xəritənin içində hara oyun icazə verirsə gedə bilirsiniz. Və yaxud da ki, başqa bir oyunda deyək, Counter Strike olsun və yaxud da ki, PUBG olsun, fərq eləmir uşaqlar, oyun. Sizə nə boyda xəritə verilibsə və hara icazə verilibsə, oralara gedib nəyisə dəyişə bilərsiniz. Aydın olur. Sizin hər bir şeyiniz sizin özünüzdən asılıdır. Yəni, burada ola biləcək hər şeyi siz əldə eləyə bilərsiniz və ora gedə bilərsiniz. Yer kürəsindən çıxa bilməzsiniz. Amma burada, bu oyunun içində, bu leveldə siz istədiyinizi eləyə bilərsiniz, bəli. Bunu ciddiyə almaq lazımdır. Amma yenə də deyirəm, razısanmı, razı deyilsənmi, dostum, aşağıda yaza bilərsən, mənə də maraqlı olacaq. Razı da deyilsənsə, özün bilərsən. Amma dinlə də, bəlkə hansısa sözüm sənə çatar.